Herkese selam. Bu videoda MHŞM Test Bankından Natural Adətlər mövzusundan test 9'un misallarının izahını vereceğim. Birinci misalda deyir ki, 7'yə, 8'ə və 10'a böldükdə qalıqda 5 alınan ən kiçik çox rəqəmli natural adətin rəqəmlərinin cəmini tapın. Deməli, biz əvvəlcə 7'yə, 8'ə və 10'a bölünən tam ədəd necə tapılır? 7'nin, 8'in və 9'un əkobu, yəni həm 7'yə, həm 8'ə, həm 10'a bölünən ən kiçik tam bölün ədədi tapırıq. 7, 8 və 10. Burada tapdığımız ədəd bu rəqəmlərə tam bölünəcəkdir. Biz axı qalıqda 5 alınmaq lazımdır. Üzərinə əlavə edəcəyim 5-i. İndi 7-nin, 8-in, 10-un əkobu nəyə bərabərdir? 7 ilə 8-in əkobu 56-dır. 56 ilə 10-a da əkob tapsaq, 2 ortaqdırsa 56-nı 5-ə vururuq, eləyir 280. Üstə gəl 5. Bu da bərabərdir 285. Aha, 56-nı deməli 5-ə vurduq. İndi bizdən bu deməli 285 ədədidir ki, 7-yə 8-ə 10-a böldükdə qalıqda 5 alınır. Bunun rəqəmlərinin cəmini istəyir bizdən. 2 üstə gəl 8 üstə gəl 5, o da bərabərdir 15-ə. Doğru cavab 1-də olur, B variantı. İkinci məsələyə baxaq. Deyir, 40 nəfər olan qrupa ən azı daha neçə nəfər gəlməlidir ki, onların hərəsinə 4 və ya 9 nəfər olmaq şərti ilə komandalara ayırmaq olsun. İndi bu deməli adamları 4 və ya 9 nəfər qruplara bölmək lazımdır. İndi biz 4-ə və 9-a bölünən ən kiçik ortaq bölünənini tapırıq ki, görək, bu hansı rəqəmdir ki, deməli, həm 4-ə, həm 9-a tam bölünür. Yəni, həm 4-4 qruplara ayırmaq olar, həm 9-9 qruplara ayırmaq olar. Bu da, deməli, 36-dır. Deməli, 36 nəfər olsa, həm 4-4, həm 9-9 qruplara ayırmaq olar. Amma fikir verin, bizdən 40 nəfər adam var və 40 nəfərlik qrupa daha ən azı neçə nəfər əlavə edilməlidir ki, deyir, onların hərəsinə 4 və ya 9 nəfər olmaq şərtlə qruplara ayırmaq olsun. 36 olmadısa bunun misillərini tapırıq. 36-nı 2-yə vururuq. 72, deməli 72 nəfər də olsa, bunu 4-4 və 9-9 qruplara ayırmaq olar. İndi çıxırıq 72-dən 40 nəfərə, əvvəl 40 nəfər var idi. Deməli, daha 32 nəfər ən azı əlavə olunsa, bunu 4-4 və 9-9 qruplara ayırmaq olar. 2-də olur C variantı. 3-cü misalda deyir ki, 30-un natural bölənlərinin sayını tapın. 30-u sadə vurğulara ayırırıq. 15, 3, 5, 5, 1. Bizdən deməli, natural bölənlərinin sayını istəyir. 30 bərabərdir. 2 vurulsun, 3 vurulsun, 5-dir. Natural bölənlərin sayı deməli, qüvvətlərin üzərinə 1 əlavə edilməklə tapılır. 2-nin qüvvəti 1-dir, 3-ün qüvvəti 1-dir, 5-in qüvvəti 1-dir. Hər birinin üzərinə 1 əlavə etməklə natural bölənlərinin sayını tapılır. 2 vur, 2 vur, 2. Bu da bərabər deyil. 8-ə. Doğru cavab deməli olur 3-də C variantı. Baxırıq 4-cü məsələdir. X, Y, üstə gəl Y, X verilib ki, bu da bərabərdir 55. Olarsa X-in ən böyük qiymətini tapın. X, Y-i 10, X üstə gəl Y kimi yazsaq, Y, X-i 10, Y üstə gəl X kimi yazsaq, bərabərdir 55-ə. 11, X üstə gəl 11, Y bərabərdir 55-ə. Buradan tapırıq ki, X üstə gəl Y bərabərdir 5-ə. 11-i 5-ə böldükdə. Deyir, X-in ən böyük qiymətini tapın. Biz indi X-a burada hansı ən böyük qiyməti verə bilərik? 5 verə bilmərik. Çünki buna 5 versək, Y mütləq 0 olmalıdır. X, Y ədədi alınır 50. Amma Y-i X ədədində 0-ı əvvəldə yaza bilməli yaxı. Ona görə biz X-a ən böyük 4 verə bilərik ki, Y-də 1 olsun. Deməli, X-a ən böyük verə biləcəyimiz qiymət 4-də bərabərdir. Doğru cavab 4-də C variantı. 5-ci məsələyə baxaq. 5-ci məsələdə deyir ki, X 25, Y. Aha, bu ədədini deyir, 5-ə böldükdə qalıqda 3 alınır. Bu ədədin 18-ə bölündüyünü bilərək X, Y-nin hasilini tapın. Deməli, bu ədəd 5-ə böldükdə qalıqda 3 alınmağı üçün Y hansı qiymətlər ala bilər? 5-ə tam bölünsəydi əgər, Y 0 və 5 alardı.
bu 5'e tam bölünsəydi. Axı 5'e tam bölündükdə qalıqda 3 alınır deyir. Qalıqda 3 alınırsa, deməli Y-in aldığı qiymətlər 0-ın üstünə 3 gəlirik 3, 5-in üstünə 3 gəlirik 8. Deməli Y-in aldığı qiymətlər 3 və 8 ola bilər. Bu ədədin 18'e tam bölündüyünü bilərək. 18'e tam bölünən. Əgər 18'e hansı ədədlər bölünür? 2'ye və 9'a bölünən ədədlər eyni zamanda 18'e bölünür. Deməli, biz onda Y-in yerində 3 yaza bilmərik. Nəyə görə? Çünki 2'ye bölünən ədədlər cüt ədədlərdir. Və Y-in yerində biz 3 qoysaq, bu ədəd cüt olmaz. Və 2'ye bölünməz. Ona görə də eyni zamanda 18'e bölünməz. Deməli, Y-in qiyməti mütləq 8'dir. Tapdıq ki, bizim ədədimiz bu şəkildədir. Və indi 9'a bölünməyini eləyək. 9'a hansı ədədlər bölünür? Rəqəmləri cəmi 9'a bölünən ədədlər. X üstə gəl 2 üstə gəl 5 üstə gəl 8. Bu ədədin rəqəmləri cəmi X üstə gəl 15'dir. İndi bu ədədin 9'a bölünmək üçün X-in qiyməti neçə ola bilər? 9'a bölünmək üçün 3 ola bilər. X 3 olsa 3 üstə gəl 15, 18. 18 də 9'a bölünür. Deməli 18'ə də bölünəcək. Baxırıq. Başqa ola bilər, başqa ola bilməz. Çünki ən kiçik 18'dir. 27 olmaq üçün X 12 olmalıdır. 12 də ola bilməz də iki rəqəmdir. Deməli, X-in qiymətini tapdıq ki, 3'dür. Y-in qiymətini tapdıq ki, 8'dir. X 3'dür. Y 8'dir. Bizdən X, Y hasilini istəyir. 3 vur 8, bu da eləyəcək 24. Doğru cavab olur 5'də Y variantı. Baxırıq 6-cı misala. 6-cı misalda belə bir ifadə verib. X, Y çıxılsın, Y, X bölünsün, X, Y çıxılsın, X üstə gəl 8, Y bərabərdir. 7-də 3 olarsa X, Y hasilini soruşur. Sürətdə X, Y-in yer əvəzinə 10X plus Y yazırıq. Y-X-in yerinə 10Y plus X. Sadəcə bu çıxmaya görə çıx olacaq. 10Y çıx X olacaq. Mötərizə açılanda dəyişir də. Məxrəcdə X-Y-in yerinə 10X üstə gəl Y yazırıq. Çıx X üstə gəl 8Y. Bərabərdir 7-də 3-ə. Surətdə 10X-dən X çıxanda 9X. Y-dən 10Y çıxanda çıx 9Y. Məxrəcdə 10X-dən X çıxanda 9Y. 9x, y üstə gəl 8y eləyir 9y, bərabərdir 7-də 3. Buradan 9-u mötəzə xaricinə çıxardım. İxtisar eləsək, sürətdə x çıxır y qalacaq, məxrəzə x üstə gəl y qalacaq, bərabərdir 7-də 3-ə. İndi buradan nə edirik? Tənasüblə bir-birinə vururuq. Olur 7x çıx 7y, bərabərdir 3x üstə gəl 3y. X-i bu tərəfə keçirsək, olacaq 4x bərabərdir 10y-ə. Buradan da deməli, hər tərəfi 2-yə bölsək, 2x bərabər olacaq 5y-ə. Bu, x-in və y-in hansı qiymətlərində doğrudur? Hansı tam qiymətlərində doğrudur? X 5, y 2 olarsa doğru olar da yalnız. Onda x və y-in qiymətini tapdıq və yaxud da tərsinə. Daha doğrusu ola bilməz tərsinə. Aha, x 5, y 2 olarsa, deməli bu ifadə doğru olacaq. 2x bərabər olacaq 5y. Bizdən də indi nə soruşur? X, y hasilini soruşur. X vur y bərabərdir, 5 vur 2, bu da bərabərdir 10-a. Tapdıq ki, x, y hasili deməli 10-a bərabərdir. Baxın bu şəkildə. Altıda doğru cavab oldu A variantı. Baxaq 7-ci məsələyə. 7-ci məsələdə deyir ki, böləni 8 dəfə artırdılar. Deyək ki, misalımız əvvəl belə idi. X böl Y bərabərdir, məsələn, Z idi. İndi böləni, bölən Y-di də 8 dəfə artırdılar. Oldu 8Y. Y idi, oldu 8Y. Deyir ki, indi böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Qismət Z idi, 3 dəfə artanda 3Z olsun. Təbii ki, biz burada deməli, bölünəni 24 dəfə artırmalıyıq ki, 24-ü 8-ə böləndə 3 eləsin. 3 dəfə artsın bizim qismətimiz. Deməli, 24 dəfə artırmaq lazımdır. 7-də doğru cavab olur D variantı. Baxaq 8-ci misala. 8-ci misalda verib Əbu 12, 16, 12N, 16N bərabərdə 32 olarsa N-i tapın. Buradan N-i mötəzə xaricinə çıxartsaq, N-i mötəzə xaricinə çıxartdıq. Qaldı burada 12, 16 bərabərdə 32-yə.
12 ilə 16-nın əbobunu tapaq. 6, 2, 3, 3, 1. 16-nı da sadə qruplarına ayırsaq. 4, 2, 2, 2, 1. İndi burada əbob nəyə bərabər olur? Əbob hər ikisində iştirak edən sadə qrupların ən az sayı götürülür də. 2 dənə 2 burada var, 2 dənə 2 burada var və s. Deməli, bu ədədlərin əbobu 2 vur 2, 4-dür. Tapdıq ki, 12 ilə 16-nın əbobu 4-dür. Yazırıq 4 vur n bərabərdir 32-yə. N burada nəyə bərabərdir? 32 bölü 4, 8-ə. Tapdıq ki, n-in qiyməti deməli 8-ə bərabərdir. 8-də doğru cavab olur D variantı. Daha sonra 9-cu misala baxaq. 9-cu misalda deyir, əbob 28, 29, 30-u hesablayın. Deməli, bunlar necə ədədlərdir? Ardıcıl ədədlərdir. Biz də bilirik ki, ardıcıl ədədlər qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərində əbobu 1-ə bərabərdir. Yəni, hesablamağa artıq ehtiyac yoxdur. 9-da B variantı. 10-cu misala baxaq. Verib əkob 8-in 20-in çıxılsın. Əbob 8-in 20-in. Bərabərdir 144 olarsa, eni tapın deyir. Yenə də buradan eni mötəzə xaricinə çıxartsaq, qalar əkob 8-20 çıxılsın. Buradan da eni mötəzə xaricinə çıxardıram. Elə bir mötəzə belə çıxardıq eni. Burada da qalır əbob 8-20 bərabərdir 144-də. İndi 8 ilə 20-nin əkobunu və əbobunu tapaq. Sadə vurğularına ayırsaq, 2, 4, 2, 2, 2, 1. 20-ni də sadə vurğularına ayırsaq, 2, 10, 2, 5, 5, 1. Əkobu bərabər olur. Əkob 8 ilə 20 bərabər olur. Deməli, böyüyünü götürürük, vururuq, böyüyün ayrılışında olmayanları. Bir dənə 2 yoxdur. Bir dənə 2-yə vururuq, olur 40. Əbobunu tapırıq, 8 ilə 20-nin. Hər ikisində iştirak edən sadə vurğuların ən az sayı. 2 dənə 2. 2 vur 2 bərabərdir 4. Əkob və əbobunu tapdıq. İndi gətirib yerinə qoyuruq bizim ifadədə. N vurulsun. Əkob 40-dır. Əbob 4-dür. Bu da bərabərdir 144-də. 40-dan 4 çıxanda 36-n bərabərdir 144-də. N də bərabərdir 144-də 36-ya böləndə 4-də bərabər olacaq. Tapdıq ki, N-in qiyməti deməli 4-də bərabərdir. Məsələn. Doğru cavab 10-da olur Y variantı. Baxaq, 11-ci misala. Deyir, iki qarşılıqlı sadə ədədin əkobu ilə əbobunun cəmi 26-dır. Bu ədədlərin hasilini tapın. İki qarşılıqlı sadə ədədin əkobu. Deyək ki, bizə x, y ədədi verilib. Üstə gəl əbobu x, y bərabərdir 26-ya. Bu ədədlərin hasilini soruşur. İki qarşılıqlı sadə ədədin əkobu nəyə bərabərdir? Onların hasilinə. İki qarşılıqlı sadə ədədin əbobu nəyə bərabərdir? 1-ə. Bu da bərabərdir 26-ya. X, Y hasilı onda nəyə bərabərdir? 26 çıx 1, 25-ə bərabər olacaq. Doğru cavab 11-də C variantı. Baxaq 12-ci məsələyə. 12-ci məsələdə deyir ki, X, Y ədədlərinin hasili 864-dür. Ortaq vurğuların hasili isə 12-dir. Ortaq vurğuların hasili nə deməkdir? Ortaq vurğuların hasili elə əbobudur da, X, Y ədədlərinin əbobu deməkdir. Deməli, x, y, əbob 12-yə bərabərdir. Biz də bilirik ki, əkob x, y vurulsun, əbob x, y nəyə bərabərdir? X, y-in elə hasilinə bərabərdir. Onda buradan tapa bilərik, əkob x, y bərabərdir. X, y hasili 864 bölünsün, əbob x, y. Əbob x, y də 12-dir. Bu da bərabərdir 72. İndi bizdən əkob x, y ilə Əbob x-y-in cəmini istəyir. Əkob x-y 72-dir. Əbob x-y 12-dir. 72 üstə gəl 12. Bu da bərabərdir 84-də. Doğru cavab 12-də olacaq A variantı. Baxaq 13-cü misala. 13-cü misalda verib. A, B, 7 çıxılsın. A, B ədədi bərabərdir 223 olarsa A, B hasilini soruşur. A, B, 7 ədədini, deməli, 100A plus 10B plus 7 kimi yaza bilərik. A, B-ni də 10A plus dəsində mənfiyə görə çıx olur. Çıx B kimi yazsaq, bu da bərabərdir 223-ə. Buradan 100A-dan
10 çıxanda 90A, üstə gəl 11-dən 1 çıxanda 9B, bu da bərabərdir 223-dən 7 çıxırıq. 223-dən 7 çıxanda qalır 216. 216. İndi hər tərəfi 9-a bölsək, qalacaq 10A, üstə gəl B, bərabərdir 216-nı da 9-a böləndə 24. Buradan onu tapırıq ki, AB ədədi nədir? 10A üstə gəl B elə AB ədədi deməkdir. Da AB ədədi bərabərdir 24-ə. Bizdən də A vur B hasilini soruşur. A'nın qiyməti 2-dir, B'nin qiyməti 4-dürsə, AB hasili 8-ə bərabərdir. Doğru cavab 13-də olur B variantı. Baxaq 14-cü məsələyə. 14-cü misalda deyir ki, cəmi 50 olan 2 natural ədədlər. Deyək ki, biri x-dir, biri y-dir. Cəmi 50 olan 2 natural ədədlər. Böyüyünü kiçiyinə böldükdə, deyək ki, böyüyü x-dir, kiçiyinə böldükdə, natamam qismətdə 3 qalıqda 2 alınır. Kiçik ədədi tapın. Onda buradan x nəyə bərabərdir? Qisməti vururuq, bölənə üstə gəlir qalığa. Bunu gətirib, bu ifadədə yerinə qoysaq x-in qiymətini. Alarıq 3y üstə gəl 2 üstə gəl y bərabərdir 50-yə. Buradan 4y bərabərdir 48-ə. Y da bərabərdir 12-yə. Y-in qiymətini tapdıq 12-dir. Y-i biz elə kiçik ədəd götürmüşdük. Deməli, kiçik ədədi elə 12-yə bərabərdir. 14-də doğru cavab olur B variantı. Baxaq 15-ci məsələyə. 15-ci misalda deyir ki, AC vurulsun AA hasilinin 11-ə bölünməsindən alınan qalığı soruşur bizdən. Baxın, burada AA ədədi var. AA ədədini biz əgər AC qalsın olduğu kimi, A ədədini biz 10A üstə gəl A kimi yazsaq eləyəcək 11A. 11A bölünsün 11. 11 ilə 11 ixtisar gedir. Görürsünüz, 11 ixtisar getdi. Və burada, deməli, qalıq qalmadı. Bu nisbətdə qalıq qalmır. Çünki 11 ilə tam ixtisar gedir və qalıq qalmır. Ona görə də 15-də doğru cavab olur A variantı. Yəni 0. Qalıq qalmadığına görə doğru cavab olur 0. İndi bizə verib 16-dan. Verib AA üstə gəl BB ədədi bərabərdir 132 olarsa AB ədədinin ala biləcəyi ən böyük qiyməti soruşur. AA-nı yazsaq ki 10A üstə gəl A kimi bu olacaq 11A üstə gəl. Bu da 11A üstə gəl. BB-ni də yazsaq ki 10B üstə gəl B kimi bu da olacaq 11B bərabərdir 132-yə. Hər tərəf 11-ə bölsək A üstə gəl B bərabərdir 132-ni də 11-ə böldükdə qalır 12. 12. Aha. İndi deyir AB ədədinin ala biləcəyi ən böyük qiyməti soruşur. AB-nin ən böyük qiymət almağı üçün burada A ən böyük qiymət almalıdır da ki, bu ədəd 2 rəqəmli ədəd ən böyük 2 rəqəmli ədəd olsun. A-ya burada biz ən böyük neçə verə bilərik? Təbii ki, 9. Bu 9 olarsa B neçə olacaq? B-də 3 olmalıdır ki, 9 üstə gəl 3, 12 eləsin. Deməli, bizim bu ədədimiz 93. 3-dür. Ən böyük ala biləcəyi qiymət 93-dür. 16-da doğru cavab D variantı. 17-ci misalda deyir ki, AB vurulsun A bərabərdir 42 olarsa AB hasilini soruşur. Burada AB-ni yazsaq, deməli 10A üstə gəl B kimi, burada vurulsun A bərabərdir 42-yə. Olur. 10A-nın mötərizini açsaq, 10A-nın kvadratı üstə gəlsin olsun. AB bərabərdir 42. AB hasilini tapın deyir. Deməli, burada təbii ki, A-nın alacağı bir dənə qiymət var. 0 ala bilməz, çünki burada 2 rəqəm nədədir? 0 əvvəldə gələ bilməz. Bir dənə A burada, deməli, bir qiyməti alsa, A bir qiyməti alsa, nə olar? 10A üstə gəl B, daha doğrusu 10A deyəndə ki, A-ya vurduqda A 1-dir. 10 üstə gəl B, bərabərdir 42, B nə olacaq? 32. Axı, B 2 rəqəmli ədəd ola bilməz. Deməli, A 1 deyil. Bunu aydın gördük ki, A 1 deyil. A-nın yerinə onda biz, deməli, belə sildik, A 1 deyil. A-nın yerində onda 2 qoysaq nə olar? 2-nin kvadratı 4, 4-də 10-a varında 40 üstə gəlir. 2B bərabərdir 42. 2B bərabərdir 2-yə, B
B də bərabərdir 1-ə. Vəssalam. Baxın bu da. Aydın məsələdir ki, A-nın yerinə artıq 2-dən böyük qiymət qoya bilmərik. Çünki 3 qoysaq, artıq 3-ün kvadratı 9, 9-dan oranda 90. 90-ın üstünə hansı bir ədədi gəlsək 42 alarıq? Təbii ki, olmur. Deməli, tapdıq ki, A 2-dir, B 1-dir. Bizdən də A, B hansını istəyir? 2 vur 1 bərabər deyil 2-yə. Doğru cavab olur 17-də Y variantı. Baxaq 18-ci məsələyə. 18-ci məsələ deyir ki, ən böyük 3 rəqəmli ədədlə. Ən böyük 3 rəqəmli ədədimiz 999-dur. Ən böyük 2 rəqəmli ədədin cəmi. Ən böyük 2 rəqəmli ədədimiz də 99-dur. Bunların cəminin deyir 18, 1, 19, 1, 10. Aha, bunların cəminin sadə vuruqlarının sayını tapın. İndi nə edirik? Sadə vuruqlarını ayırırıq. 2, 500, 40, 9. 549. 549-dan 3-ə bölünən ədəddir. Hə, 3-ə bölünür. 1 deməli 24-də 8 3. Bu nə 3-ə bölünən ədəddir? 4 12 3-ə bölünür. 3-ə böləndə 61. 61 necə ədəddir? 61 sadə ədəddir. Elə 61-ə bölünür 1. Sadə vuruqlarının sayı aydın görünür ki, 4 dənədir. Doğru cavab 18-dən C variantı. Daha sonra 19-cu misalə baxaq. 19-cu məsələdə deyir ki, bütün rəqəmlərin müxtəlif olan ən böyük və ən kiçik 3 rəqəmli ədədin cəminin natural bölənlərinin sayını tap. Bütün rəqəmlərin müxtəlif olan ən böyük 3 rəqəmli ədədimiz 9, 8, 7. Baxın, bütün rəqəmlərin müxtəlif yazdım. Bəs ən kiçiyi hansıdır? Ən kiçik 1-dən başlayır. 1, 1-dən sonra 0 yazırıq ki, ən kiçik olsun, sonra 2. Cəmi elədi, deməli, 1089. İndi bunu sadə vuruqlarına ayırırıq. 3-ə bölünür. 3, 3, deməli, 18-də də 6, 3. 363 də 3-ə bölünür. 121, 121, 11-ə bölünür. 11, burada da 11, 1. Tapdıq ki, sadə vuruqları bu şəkildədir. 1089 bərabərdir. 3-ün kvadratı olsun, 11-in kvadratı. Natural bölənlərin sayı necə tapılır? Qüvvətlərin üzərinə 1 əlavə edərək hasilini tapırıq. Bu da bərabərdir. 3 vur 3, o da bərabərdir 9-a. Doğru cavab olur 19-da B variantı. Baxaq 20-ci misala. 20-ci misalda da veribdir. Əkob 120, 160 bölünsün. Əbob 120-160. Biz bilirik ki, əkob AB-nin əbob AB-yə nisbəti nəyə bərabərdir? S-yə bərabərdir. S nədir? Ortaq olmayan sadə vuruqlarının hasilidir. Yəni, bunu rahatlıqla bu şəkildə edə bilərik. İndi 120-ni sadə vuruqlara ayırırıq. 62, 30, 2, 15, 3, 5, 5, 1. 160-ı sadə vuruqlarına ayırırıq. 2, 80, 2, 40, 2, 20, 2, 10, 2, 5, 5, 1. İndi buradan ortaq olmayan sadə vuruqları seçirik. Neçə dənə 2 var burada? 3 dənə 2 var. Burada neçə dənə 2 var? 3 dənə 2 var. Neçəsi ortaq deyil ikilərin? 2 dənəsi ortaq deyil. Görürsünüz, bax, bunlar ortaq deyil. 2 vur 2. S bərabərdir. 2 vur 2. Sonra ortaq olmayan nə var? Burada bir dənə 3 var. Ortaq deyil. Çünki digərində yoxdur. Bir dənə 3. 5 hər ikisində var ortaqdır. Deməli, ortaq olmayanlar hansılar oldu? 2 vur 2 vur 3. Bu da bərabərdir 12-yə. Tapdıq ki, deməli, əkob AB-nin, əkob 120-160-ın, əbob 120-160-a nisbəti 12-yə bərabərdir. Doğru cavab 20-də olur A variantı. Bu da bu testdən sonuncu misalı idi. Həmçinin natural ədədlər mövzusundan da sonuncu misal idi. Növbəti videodan adi kəsirlər mövzusuna aid misal testlərin izahlarına baxacaq. Bu videomuzda bu qədər. Videomu bəyənirsinizsə, kanalıma abunə olmağı və mənə dəstək olmağı unutmayın. Sağ olun.